Azərbaycan xalq mahnı yaradıcılığının ən qədim janrlarından biri də laylalardır. Layla janrı bir çox dünya xalqlarının musiqi folklorunda mövcuddur. Laylaların meydana gəlməsi tarixən xalqların məişət və ailə ənənələri ilə bağlı olmuşdur. Bir qayda olaraq laylalar, qadınlar, analar, nənələr tərəfindən oxunmuşdur. Anaların körpələrinə oxuduqları mahnılara ninnilər, oxşamalar da aiddir. Laylalar, ninnilər və oxşamalar mirizmlərlə zəngindir. Bu mahnılar özünə məxsus bir üslubda ifa olunur. Ana beşik başında oturaraq onu yırğalayır və melodiyanın ritminə uyğun yarı oxuma, yarı deklamasiya halında, yəni recitativ deklamasiya üslubunda oxuyur. Laylaların mətni çox halda 7 hecalı quruluşa malik olan bayatlardan ibarət olur. Laylay, beşiyim laylay, evim, eşiyim laylay, sən git şirin yuxuya, çəkim keşiyin laylay. Azərbaycan laylalarının ilk not nümunələrini Üzeyir Hacıbəyli və Müslüm Maqamayev yazmışdır. Gülün içində şirin yuxu tapasan, kızıl gülün içində şirin yuxu tapasan, lay lay dedin yatasan, kızıl güle batasan, kızıl gül. Körpe balam alay lay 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 alay lay körpe.